Volkov сейчас на самый. Давид Волков. Волков! Dendi çok güzel eş hücum. Volkov, Kerem Mendes'e de daxil olur. Volkov maçı bitirir bəlkə də Volkov. Bax belə. Sənan Qurbanov oyuna müdaxilə etməyə imkan tapmamış. Volkov 3-cü qolunu vurur Premier Liqamızda və bombardasiyasında ilk bilik. Gəldi ötürməyə indirirlər və top qapıdan keçir. 63-cü dəqiqədə Volkov deyir ki, mən vurmuşam. Təkrar aydınlıq gətirəcək.